Sis rebelərə 100% təbii doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, Ermənistan sosial, siyasi, iqtisadi, hətta demografik problemlərin əhatəsindədir. Ermənistanın Azərbaycan ərazilərini işğal altında saxlaması faktı bu ölkədə vəziyyətin daha da gərginləşməsi, ətraf aləmdən regiona gedən müsbət dəstəyi dilərdən, qlobal iqtisadi layihələrdən tamamilə təcrid olunması ilə nəticələnmişdir. Artıq donor dövlətlər və beynəlxalq təşkilatlar da Ermənistan'a hər hansı bir formada iqtisadi və maliyyə yardımlarının burada vəziyyəti yaxşılaşdıracağına, borc və kreditlərin nə vaxtsa geri qaytarılacağına şübhəylə yanaşmaqdadılar. Ermənistandakı ağır vəziyyəti 44 günlük müharibə bir az da dərinləşdirdi. Amma müharibədən sonra bu prosesi Ermənlilər özləri daha da dözülməz həddə çatdırmaqda davam edirlər. Orta da Vətən müharibəsinin bitdiyini elan edən 10 Noyabr üs tərəfli bəyanatı oldu. Halda rəsmi irvan götürdüyü öhdəlikləri özündən asli olan və olmayan müxtəlif səbəblərdən icra etməkdən boyun qaçırdığı təqdirdə məsələyə Brüsselinin müdaxiləsini aktuallaşdırdı. Avropa İttifaqının vasitəçiliyi ilə də keçirilən 3 görüşdən də tərəflər razı ayrılsalar da, Ermənistan sonradan yenə vədinə xilaf çıxaraq sülhün əldə olunmasına mane olmağa çalışdı. Əslində baxanda Ermənistanın bu manipulyativ qərarları, geri çəkilmələri Bakının əlini bir az da gücləndirir. Azərbaycan tərəfinə post-münaqişə reallığında üstünlüyü ələ almaq üçün imkanlar yaradır. Bağda işinə başlayan 9-cu qlobal Bakı forumu da Bakının İrəvanla müqayisədə mövqeyini daha da gücləndirmək baxımından olduqca əhəmiyyətlidir. Çünki informasiya yükü olduqca böyük olan qlobal Bakı forumu dünyanın aparıcı platformalarından birinə çevrilməkdədir. Dünyanın 53 ölkəsindən 300-dən çox nümayəndənin qatıldığı bu forum sülh, təhlükəsizlik, əməkdaşlıq, sabitlik və inkişaf prinsipləri çərçivəsində dialoq imkanlarının genişləndirilməsi üçün mühüm platforma kimi zəngələndirilir. Bu forumda 53 ölkədən 400-ə qədər nümayəndənin, o cümlədən dövlət və hökumət başçılarının, sabiq dövlət və hökumət başçılarının, gənc liderlərin iştirak edəcəyini nəzərə alsaq, Azərbaycan dünyanın yeni qütblərə bölündüyü, sərhədlərin yeniləndiyi bir vaxtda nə qədər önəmli bir tədbirə ev sahibliyi etdiyini anlamaq çətin deyil gündəliyinə qlobal təhlükəsizlik quruculuğunun yenidən nəzərdən keçirilməsi və sür perspektivləri, enerji təhlükəsizliyinə təhdidlər. Hər zaman təhlükəsizlik, dünyada acızlıq və yoxsulluq problemləri kimi vacib mövzuların daxil edildiyi Qlobal Bakı Forumu hazırda bütün dünyanın diqqət mərkəzindədir. Beləliklə dünya iqtisaiyyətinin diqqətində olan və qlobal əhəmiyyətli mövzuların diskussiya mərkəzinə çevrilən Bakı platforması müxtəlif xarici ölkələrin keçmiş dövlət və hökumət başçıları və nüfuzlu Beynəlxalq ekspertlərini öz ətrafında birləşdirməklə burada səsləndirilən bəyanatların, edilən təkliflərin əhəmiyyətini daha da gücləndirir. İnformasiyanın əhadi dairəsinin daha da geniş auditoriyaya çatmasında müstəsna rol oynayır. Qızılcəni Vətən müharibəsinin gedişində olduğu kimi, postkonflikt mərhələsində də informasiya müharibəsinin önündə gedən Prezident İlham Əliyevin səyləri nəticəsində geridə qalan bu müddət ərzində davamlı şəkildə beynəlxalq müzakirələr platformasına çevrilən Qlobal Bakı Forumu hələ də dünya dövlətləri qarşısında dayanan ən aktual məsələlər ətrafında ayrı-ayrı siyasətçilərin, ekspertlərin fikir mübadiləsi məkanına çevrilir. Bu cür yüksək statusa malik olan tədbirlərə ard-arda ev sahibliyi edən Azərbaycan Daha bir arena vasitəsilən bölgədə baş verənlərlə bağlı həqiqətləri dünya iqtisaiyyətinin diqqətininə çatdırmaq vəzifəsini üzərinə götürməklə dünyaya yalnız öz problemləri ilə yox, qitənin, dünyanın problemlərini gözləyən təhlükələri aradan qaldırmaqın yollarını axtarmaqda moderatorluq kimi nə qədər önəmli bir vəzifənin öhdəsindən gəlməyə bacardığını nümayiş etdirmiş olur. Saycə 9-cu olan bu qlobal Bakı forumu ölkəmiz üçün xüsusi tarixdə baş tutdur. Belə ki, son il yarımərzində Cənubi Qafqazda yaranan geosiyasi mənzərə sözsüz ki, bu forumun gündəliyində işıqlandırılmalı idi. Bu dəfə yeni yaranan geosiyasi vəziyyətin ölkəmiz qarşısında dayanan bir sıra çağırışların, Qarabağ əsəfərlərinin təşkili və oradakı dəyişikliklərin, bölgədəki reallıqların Bakı forumu vasitəsi ilə dünya ictimaiyyətinə çatdırılması məsələsi ölkəmiz qarşısında duran əsas vəzifələrdəndisə, yanılmaram. Paça bu cür informasiyaya yükü böyük olan forma ev sahibliyini yayan tərəf kimi regiondakı vəziyyəti iştirakçıların diqqətinə çatdırmaqla bir növ dünya iqtisaimiyyətini qismən də olsa 44 günlük mübarizədən sonra əsl reallığın nədan ibarət olduğu, ümumi vəziyyətin hansı yerdə qaldığı ilə bağlı məlumatlandırmış olacaq ki, bu da Azərbaycana postkonflikt dövründə soyuq səvaşın getdiyi bir məqamda hava su qədər lazımlıdır. Bu ISO deməkdir ki, Dövlət başçısı İlham Əliyevin daha bir qlobal təşəbbüsü nəticəsində nüfuzlu beynəlxalq platformiyaya çevrilən Bakı Qlobal Forumu Azərbaycanın dünyadakı nüfuzunu gücləndirməkdə davam edir. Ölkəmizi nəinki regional miqyasda, hətta qlobal miqyasında sayılıb seçilən aktora çevrilmək imkanlarını daha da artırır. Bunu yaxşı anlayan rəsmi Bakı fürsətdən maksimum yararlanaraq istər Ermənistan'a, istər revanşist qüvvələrə, istər isə də ona hələ də vərdarlıq sevdasından elçə göndərməyə olaylara lazımı mesajlar vermeyi de unutmur. Bu mənada 9-cu Qlobal Bakı Forumunun açılış mərasimində prezident İlham Əliyevin etdiyi açıqlamaları olduqca yerində və məqamında səsləndirilmiş xəbərdarlıq desə bilərik. Belə ki, Azərbaycan lideri bəyan edib ki, Ermənistan 1 il yarım dır ki, Laçın yolundan istifadə edir. Bununla da Azərbaycanın Qarabağ regionunda yaşayan erməni əhalisi ilə əlaqə təmin edilir. Ancaq Ermənistan iradəsi vasitəsilə Səngəzur dəhlizi ilə Naxçıvanla əlaqə yaradılmayıb. Bu ədalətli deyil və bununla razılaşmırıq. İlham Əliyev bu açıqlaması ilə Ermənistana bir daha 10 Noyabr üsərəfli bəyanatında nəzərdə tutulan öhdəliyinə Bruseldəki razılaşmalara əməl etmiyəcəyi təqdirdə Azərbaycan də Ermənlərin Ermənistandan Xankəndi ilə yeganə nəqliyyat kommunikasiyası olan Laçın dəhlizini bağlayacaq. Azərbaycanın Laçından yan keçməylə Xankəndinə yeni yol çəkməsi indidən Ermənistanda bəzi revanşist qüvvələrin yuxusunu qarışdırıb. Artıq yeni yolun çəkilişi demək olar ki, yekunlaşmaq üzrədir. Elə bu nəsə tutan separatçı qüvvələr yolun istifadəyə verilməsinə qarşı təbliğət aparmağa başlayıblar. Belə ki, iyunun 10-da Fransa meydanında keçirilən mətbuat konfransında Ermənistan parlamentinin müxalifətdən olan vitse spikeri, Daşnaqsüdyun nümayəndəsi İshxan Saqətəlyan bildirib ki, biz Laçın bölgəsini o cümlədən bir neçə başqa kənddə tamamilə itirəcəyik. Azərbaycan Alternativ Yol tikir. Görünür, bu barədə Nikol Əliyevlə razılaşıb Bunla bağlı biz bugünkü Laçın yolunu itirəcəyik. Ən əsasısa kommunikasiyalarımız, yəni qaz və işıq Azərbaycanın nəzarətinə keçəcək. Bu o deməkdir ki, biz tamamilə asılı olacağıq. Bu növbəti sui-qəsd proqramıdır. Bəli, Ermənistan da olsa bu dəfə düz düşünür. Alternativ yolun istifadəyə verilməsi Laçının bütünlüyü ilə Azərbaycanın yuridik siyasətinə verilməsi demək olacaq. Bu isə Ermənistandan Xankəndinə gələn bütün kommunikasiya xətlərinin Azərbaycanın nəzarətinə keçməsi deməkdir. Bunu bilə-biləsə rəsmi İrvanın hələ də Zəngəzur dəhlizi ilə bağlı öhdəliklərindən yaymaq cəhdləri Qarabağdakı Ermənilərin işini daha da çətinləşdirməkdən başqa bir şey deyil. Doğrudur, açılandan sonra növbəti dayanacaq Xankənddə olacaq. Bu şəhərdə yaşayan Ermənilər də Azərbaycan vətəndaşı kimi yaşamğı seçəcəkləri təqdirdə heç bir problemdən üzləşməyəcəklər. İnam Əliyev növbəti dəfə hələ də status, Dağlı Qarabağ kimi terminləri ritorikalarından çıxarmayaraq, ərazi iddialarından əl çəkmədiklərini göstərən Ermənistandakı revanşist qüvvələri və iqtidarını seçim qarşısında qoydu. Əgər Ermənistan Qarabağ Erməniləri üçün status tələb etməkdə davam eləyərsə, niyə Azərbaycanlılar Qərbəzəngəzər üçün status tələb edəməsinlər? Çünki bu ərazinin əhalisi tamamilə Azərbaycanlılardan ibarət olub. Əslində dövlət başçısı aylar öncə də İravana eyni təkliflə çıxış etmişdi. Görünür İlham əməliyev çox yaxşılanır ki, Ermənistanla elə onun dilində danışmaq lazımdır. Nəzərə alınar ki, bütün tarixi sənədlər və faktlar Azərbaycanın xeyrinədir. O zaman Ermənistanın Bakının səsləndirdiyi təklif qarşısında hansı seçim edəcəyi maraqlıdır. Odur ki, İrvanın daha səhv etmək şansı yoxdur. Normal dizleyicilər, 30 illik işğal Ermənistan əhalisini daha xoşbəxt etmədi. Əksinə onlar beynəlxalq ictimaiyyət tərəfindən işğalçılar və təcavüzkarlar kimi tanındılar. Müharibə başa çatdıqdan sonra indi həm onların işğal dövründən nə kimi dağıntılar qoyduqlarını görə bilər. Ona görə də Zəngəzur dəhlizinin açılması ilə bağlı ən tez qərar regionda gələcək sülhün fundamental elementlərindən biridir. Əgər bizə bu gediş-gəliş verilməsə, sülhdan danışmaq çox çətin olacaq və Azərbaycanın Ermənistanla normal birgə yaşayış Normal qonşuluğa yönəlmiş bütün səyləri boşa çıxacaq. Bu çox vacib məsələdir və Azərbaycanın bunu tələb eləmək hüququ var. Ermənistan hökuməti müvafiq bəyanatı imzalayıb. İkincisi Azərbaycan müharibədə qalib gəlib və işğaldan əziyyət çəkən ölkə kimi bizim tələb etməyə mənəvi haqqımız var. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.